Laf kəbiləyidir, neynə hörmət edir? Gözüm aydın, nə qədər kəbiləyi var? Ordundur kəbiləyiyə hörmət elə. Sözü var dursa onun hər şeyi var. Söz bu qar, səndə də var, məndə də var. Sözün axsaq, qalı ağ bir şeyi var. Görürəm yetim bayağıdan ağrıyır. Nə olub ağ bir şeyə, bax gör neyi var. Bu qarda bəlkə də benzin qutarar. Molla öz yolunu gedir, eşeği var. Kişi sən boş boğazlıq eləməkinə. Kişinin olğumu var, xitleyi var. Rəşad sənin kimi olmayıb kişi. Öz şofuna şalvarı var, bənzəyi var. Vüqarın kişiliyinə taşma ginə. Kişinin məzhəbi var, məsləyi var. Vüqar durub kişiliyindən danışır. Halal olsun, dili var, dilseyi var. O kişi paşizmidir, kişi kimidir. Belə də həqiqəti gelseyi var. Hamının geldi təbii usul yedi. Amma ki qartalı var, dilseyi var. Kişi var paxotkasına çayılı kimi. Kişi var qadın fason əmzəyi var. Vüqar əmzəy sözünü yaxşı dedi. Özünün əmzəyində ihtirseyi var. Sən toydan sonra taftalıyız ya. Məndə var da tokta bok sənseyi var. Bu Rəşad özümü tutar taftalıya. Boksun Məhəmməd Əli yüksək.